Bugün nə qədər Paşinyan hakimiyyətdədir, mən sizə qəti deyirəm, Ermənistan üzrünü Rusiya çevirməyir. Əksinə getirdik, uzaqlaşacaq. Və qərbə çevirmək fikri də yoxdur. Çünki Paşinyanı ora gətirən qüvvələr var ki, o siyasəti həyata keçirir və keçirilməlidir. İkincisi, Rusiyana nə vəd verir? Mən çox cəsarətlə deyirəm ki, Rusiyana Azərbaycana bağlı heç bir vəd verə bilməz. Birincisi, son 200 ildə Azərbaycan torpağında artıq separatizm kökü kəsilir. Yəni, hər hansı bir münaqişə qızışdırmağın bir yeri də yox. Ora şərait yaradan bir, hər hansı bir məsələ də yoxdur ki, yenidən hansısa bir 3000, 5000, 10000 erməni çıxsın, nəyisə eləsin və desin ki, geri qayıtsın. Bu, Zaxarova çox gözəl amma, çox gözəl bir şey. Rusiyona nə vəd verə bilər? Rusiya Ermənistanın iqtisadi cəhətdən sıxışdıra bilər. Əgər özün geri çevirlərsə, təbii ki, bu sıxışdırmalar baş verməz. Rusiya ona müəyyən, Rusiya bazarı üçün, malları üçün yolu bağlaya bilər. Mən hesab edirəm ki, əgər Paşinyan belə davam edərsə, bu baş verəcək. Rusiya erməni miqrantları üçün Rusiyanın qapılarını bağlaya bilər. Bu təbii ki, Ermənistan üçün çox böyük faciələr nəticə bilər. Və nə baş verə bilər? Ermənistan qərbin, Avropa Birliyinin təkidi ilə, inadı ilə regionda eskalasiya törədilərsə, təbii ki, Rusiya istəsə də, istəməsə də o eskalasiya qarşı olub Azərbaycanla maraqlarını üst-üstə qoymalıdır. Azərbaycanın maraqlarından çıxış etməlidir. Ona görə də ən yaxşı halda vəd edə bilər ki, yəni sən əgər bunu etməsən, biz bu məsələlərin qarşısını alarıq və ya sabitlik yararlarıq. Ermənistanın özü dediyi kimi güya hansısa bir təcavüzə qarşı Ermənistan yanında olaraq belə ancaq vəd verə bilər. Qaldı KTMT məsələsində nəyisə söz vermək. KTMT məsələsində Zaxarova çox gözəl bilir ki, KTMT-nin bütün dövlətləri Ermənistandan başqa Azərbaycanla çox gözəl münasibətdədir. Və heç bir dövlət Azərbaycana qarşı necə ki, 44 günü müharibədə iştirak etmədi və bugün iştirak etməyəcək. Ona görə də nə söz verməsi, nə deməsinə asılı olmayaraq bugün üçün Paşinyan üzün hansı səmtə çöndəribsə ora gedib və 5 apreldən sonra bu daha da güclənəcək. Hər iki tərəfdə.